Salam əziz məktəb dostlar və mən izləyən valideynlər. Bugün monitoring vəsaitinin Azərbaycan dili hissəsini izah etməyə davam edəcəm. Monitoring 3. Mətni oxuyun, 1 və 15-ci sualları cavablandırın. Ailə büdcəsi. Hər bir ailənin öz büdcəsi olur. Bəs ailənin büdcəsi necə formalaşır? Ata, ana, nənə, baba və bir uşaqdan ibarət ailə götürək. Bu ailədə ata yazıçıdır. O, əsərlər yazır, nəşriyyata təqdim edir. Nəşriyyat bu əsərləri çap edib, əvəzində ataya qonorar, yəni zəhmət haqqı verir. Yəni zəhmət haqqı nədir uşaqlar? Pul verir. Yəni ata yazıçı deyək, yazır, kitabı verir nəşriyyata, nəşriyyat onu atadan alır və ataya bunun qarşılığında pul verir. Ana müəllimdir, məktəbdə işləyir və aylıq maaş alır. Baba və nənə isə işləmirlər. Onlar əmək pensiyası alırlar. Yəni, əmək pensiyası nədir uşaqlar? Onlar demək ki, nə zamansa işləyiblər, artıq müəyyən yaşa çatdıqdan sonra onlar işləmirlər. Evdə otururlar və onlar işlədikləri bu müddət ərzində onlar üçün yığılan pensiyanı, təqaüdü alırlar. Oğlan universitet tələbəsidir. Yaxşı oxuyur və buna görə təqaüd alır. Bəli, uşaqlar, universitetdə tələbə olarkən, oxuyarkən, əgər yüksək qiymət, yəni yaxşı qiymətlərlə tədris dilini başa vursanız, əlbəttə ki, məktəbi yox, universitetdə baş verir. Başa vursanız, bu zaman siz təqaüd alırsınız. Evə gətirilən bu pullara ailənin gəliri deyilir. Deməli, atanın, ananın aldığı maaş, nənənin, babanın aldığı pensiya, oğlanın aldığı təqaüd hamısı evə gəlir və ailənin büdcəsini təşkil edir. Əgər belə olarsa, borc yarana bilər. Burada bir uyğunluq gördünüz siz oxuyanda. Deyir, evə gətirilən bu pullara ailənin gəliri deyilir. Sonra da arxasınca deyir ki, əgər belə olarsa borc yarana bilər. Bu hissəni yadda saxlayın. Bu ailədə hamının gətirdiyi pul bir yerə toplanıb, ailənin büdcəsini yaradır. Xərc ailənin pulu hansı şeylərə xərclədiyini göstərir. Xərc nədir uşaqlar? Yəni ki, siz əgər nəsə alırsınızsa və ya da işıq pulu, qaz pulu ödəyirsünüzsə, nəyəsə xərcləyirsinizsə, bu xərc adlanır. Ailə büdcəsinə toplanan pul ailənin ehtiyaclarına xərclənir. Bəli, yəni toplanan o pul, ola bilər ki, sən dərnəyə gedirsən, dərnək pulunu ödəyir valideynin. Ola bilər ki, idmana gedirsən, bunun üçün pul ödəyirsən. Ola bilər ki, sağlamlıqda problem olar, həkimə gedirsən. Yəni, ehtiyaclarımız müxtəlif olur. Ailənin başçısı bu xərclərin gəlirdən çox olmamasına çalışır. Əgər sənin xərcin, yəni xərclədiyin pul evə gətirilən puldan çox olarsa, bu zaman borc yaranır. Məsəl üçün, deyək ki, sən aylıq 500 manat qazanırsan. Yəni, deyək ki, evinizə 500 manat gəlir. Amma xərcləyəndə görürsünüz ki, bütün xərcləriniz 700 manat oldu. Deməli, artıq sizin arada 200 manat xərciniz yaranmış olur. Ona görə də ailənin başçısı çalışır ki, bu xərclər gəlirdən çox olmasın. Çünki büdcəsində toplanmış vəsaiti düzgün xərcləyən ailə zəruri ehtiyaclarını tam ödəyir və borca düşmür. Zəruri ehtiyac, yəni vacib ehtiyac. Elə ailələr var ki, gəlirləri az olsa da öz tələbatlarını ödəyə bilirlər. Amma elə ailələr də var ki, ailə üzvlərinin hamısı qazanır, amma ailə yaxşı dolana bilmir. Bu niyə belə olur? Çünki birinci, ailə xərclərinə qənaət edir. Yəni, gəliri az olduğu üçün ailə qənaətlə işlədir ki, çatsın pul. Yəni, gündəlik ərzağı lazım olandan artıq almır. Evdə suyu, qazı, işığı boş-boşuna sərf etmir. Yəni, əgər bir otağa girib işığı yandırsanız, lakin otaqdan çıxanda söndürməsəniz, əlbəttə ki, bu israfçılıqdır. Ona görə də işığı söndürmək, suyu bağlamaq lazımdır. İkinci ailə isə, yəni, gəliri çox olan, amma düzgün, xərclərini düzgün, ehtiyaclarını düzgün ödəyə bilməyən ailə isə
çox pul qazansa da yenə də ehtiyaclarını ödəyə bilmir. Ya rahat dolana bilmir. İkinci ailə isə ərzağı lazım olandan çox alır və ya da ki, elə işıq bütün günü yanılı qalır, televizor yanılı qalır. Ona görə də artıq xərc yaranmış olur. Sonra artıq qalmış ərzaq köhnəlir və xarab olur. Qazın, suyun, işığın işlənməsinə nəzarət etmir. Bütün bunlara böyüklər nəzarət edirlər. Sən də böyüyüb ailə başçısı olanda yəqin ki, gəlirini və xərcini düzgün böləcəksən. Bəs sən ailə büdcənizin artıq xərclərdən qorunması üçün indi nə edə bilərsən? İlk növbədə nəzərə almalısan ki, uşaqlar, baxın, biz burada nə haqqında danışdıq? Gəlirdən, xərcdən, yəni ailənin dolanmasından danışdıq. İlk növbədə, burada isə uşaqlar nədən danışacaq? Yəni ailənizin büdcəsini qorumaq üçün siz nə edə bilərsinizdən danışacaq. İlk növbədə nəzərə almalısan ki, boş yerə yanan qaz və elektrik cihazları, açıq qalan su kranı ailənin büdcəsinə çox ... Bunu testlərə tapacaq cavabını. Otaqdan çıxarkən işığı söndürmürsənsə və dişlərini fırçaladığın müddətdə suyu açıq qoyursansa, yaxud əllərini yuyandan sonra kranı yaxşı bağlamırsansa, ailənizin büdcəsinə ziyan vurmuş olursan. Gündən günə, aydan aya artan bu ziyan ailə büdcənizin xeyli hissəsini boş yerə xərclənməsi deməkdir. Bundan sonra ailənin hər bir üzvünün özünə məxsus xərcləri olur. Yəni, ola bilər ki, sənin qardaşının ayrı xərcləri var, sənin isə ayrı xərclərin var. Məsələn, qardaşın idmana gedir, güləşə gedir, onun idman pulu ayrıdır. Sən isə şahmat dərnəyinə gedirsən, sənin şahmat dərnəyinin pulu isə daha azdır. Hər bir ailə üzvü və yaxud da ki, uşaqlar, deyək ki, siz bugün, bu ay gedəcəksiniz ekskursiyaya harasa, əlavə bir xərc yaranır. Lakin əgər qardaşın və ya bacın getmirsə, yəni bu artıq xərc yaranmır, yəni ehtiyac daha doğrusu yaranmır. Məsələn, sən üçün alınmış məktəb ləvazimatlarından sərgəli istifadə etməlisən. Çünki sərgəsiz işlədilən hər şey tezliklə yararsız hala düşür. Onu yenisi ilə əvəz etdikdə isə əlavə pul xərcləmək lazım gəlir. Bu da ailə büdcənizə xeyli ziyan vurur. Məsələn, ən sadə bir şey deyim. Hər halda uşaqlar, sizlər ola bilər ki, tez-tez itirdiyiniz əşyanız nə ola bilər? Sadə karandaşınız. Yəni, bu artıq uşaqlarda bəzən adi hal olur, itirirlər, tapa bilmirlər və hər dəfə də yenidən karandaş almalı olurlar və ya da qələm almalı olurlar. Ona görə də öz əşyalarınızın qədrini bilməlisiniz. Və yaxud da elə uşaqlar var ki, onlar heç bir əşyasını, lakin elə uşaqlar var ki, onlar öz əşyalarını qoruyurlar, onların heç birini itirmirlər. İlin əvvəlində, məsələn, əgər rəngli karandaşlar 12 dənədirsə, ilin sonuna qədər 12 karandaşın bir dənəsini belə itirmir. Deməli, öz əşyalarının qədrini bilir, sərgəli saxlayır. Yəni, itən əşyalarımızı, kobud şəkildə istifadə etdiyimiz əşyalarımızı yararsala düşdükdə, onu yenisi ilə əvəz etdikdə əlavə pul xərcləmək lazım olur. Bu da ailə büdcəsinə ziyan vurur. Ailədə xərclər gəlirə uyğun bölünərsə, ailə normal yaşayır. Hətta ailənin gəliri xərclərindən artıq da ola bilər. Yəni, gəliriniz, məsəl üçün, deyək ki, evə gələn gəlir, ümumilikdə büdcə olur 1000 manat və xərclə çıxır aylıq 600 manat. Deməli, bu ailənin 400 manat, mən 1000 dedim, bir də 600. Deməli, bu ailənin 400 manat yığımı olur. Yəni, 400 manat pulları artıq qalır və ona yığırlar. Əgər gəlir xərcdən artıq olarsa, uşaqlar, bu zaman bu yığım adlanır. Gəlir xərcdən artıq olanda isə pul ehtiyatı yaranır. Buna yığım deyilir. Ailə yığımın hesabına daha yaxşı yaşaya bilər. Bu pulla daha geniş mənzil, avtomobil və başqa qiymətli əşyalar almaq, səyahət etmək olar. Yaxud ehtiyacı olanlara yardım etmək, xeyirxah işlər görmək də mümkündür. Sual 1-ə baxaq. Ailə büdcəsi ilə bağlı hansı fikir yanlışdır? Ailədə hamının gətirdiyi pul ailə büdcəsini yaradır. Doğrudur. Biz yanlışları tapırıq. Tələbələr yaxşı oxuduqda təqaüd alırlar. Bəli, oğlan təqaüd alırdı. Baba və nənələr əmək pensiyası alırlar. Bəli, bunu da oxuduq. Evə gətirilən pullara ailənin xərci deyilir. Bu yanlışdır, çünki evə gətirilən pullar ailənin gəliri adlanır.
Mətndə nədən söhbət getmir? Xərclərdən söhbət gedirdi. Qənaətlərdən getdi, büdcəyə ziyandan getdi, lakin pul çantasından söhbət getmədi. Büdcəyə ziyan nə idi? İsrafçılıq idi, işığın, qazın, suyun artıq istifadə edilməsidir. Əşyaların düzgün istifadə edilməməsi və nəticədə yeni əşyalar alınması. Bu da ailəyə ziyan verir. Mətnə əsasən hansı sualı cavablandırmaq olmaz? Yəni, hansı sualın cavabı mətndə yoxdur. Gözlənilməz xərclər nə deməkdir? Ailənin büdcəsi necə formalaşır? Qənaət nədir? Xərc nədir? Deməli, B, C, D variantların cavabı var, lakin A variantının cavabı yoxdur. Yəni, ailənin büdcəsi evə gətirilən pullar əsasında formalaşır. Qənaət işığa, suyu, qazı daha az, daha qənaətlə işlətmək deməkdir. Xərc isə, yəni, bizim ehtiyacımız olan şeylərə verdiyimiz puldur, ödədiyimiz ödənişlərdir. Lakin gözlənilməz xərclərdən danışılmadı. Uşaqlar, gözlənilməz xərc anlayışı mən sizə izah edim nədir? Gözlənilməz xərc, məsələn, deyək ki, siz bütün xərclərinizi eləmişsiniz, lakin birdən kimsə xəstələnir və siz həkimə getməli olursunuz. Yəni, bir ay müddətində siz bilmirsiniz ki, xəstələnəcəksiniz ya yox. Bir anda xəstəlik baş qaldırır, baş verir və bu da gözlənilməz bir xərc yaradır. Həkimə gedirsən və pul ödəyirsən, analizləri verirsən, həkimə ödəyirsən və bu zaman gözlənilməz xərc yaranmış olur. Və ya da ki, toy. Bəzən bir anda toy olar, ad günü olar, dəvət olunarsınız və bu da əlavə xərcin yaranmasına səbəb olar. Hansı biri ailənin büdcəsinə ziyan vurur? Otaqdan çıxarkən işığı söndürmək xeyr, ziyan vurmur. Əksinə yaxşı bir hərəkətdir, qənaət yaradır. Dişlərini fırçalayanda suyu açıq qoymaq. Bəli, bu ailə büdcəsinə ziyan verir. Çünki su boşu, sən dişini fırçalayırsan, suyu da açıq qoymuşsan, boş-boşuna axıb gedir. Çərçivədəki cümləni davam etdirən cavabı seçin. Ailədə toplanmış vəsait düzgün xərclənərsə, ailə borca düşər. Xeyr, əgər düzgün xərclənərsə, niyə borca düşsün? Büdcəyə xeyli ziyan dəyər. Xeyr, əgər düzgün xərcləsək, niyə ziyan dəysin ki? Ailə yaxşı dolana bilməz. Xeyr, niyə dolana bilməz? Əgər düzgün xərcləsək, dolana bilərik. Ailə ehtiyaclarını tam ödəyər, bəli. Hansı məlumat mətnin giriş hissəsində verilmir? Ailə büdcəsinin formalaşması, qonorar yəni uşaqlar pulun, maaşın alınması deyək belə. Ailənin borc verməsi, təqaüdün alınması. Deməli, burada C variantının haqqında məlumat giriş hissədə verilmirdi. Ailə büdcəsi necə formalaşırdı? Deyirdi ki, ana işləyir, ata işləyir, oğlan təqaüd alır, nənə baba pensiya alır və ailə büdcəsi formalaşır. Qonorar alınması nə idi? Atanın əsərlər yazıb vəsiyyətə verməsi, bunun qarşılığında qonorar alması. Təqaüdün alınması kimi məxsus idi. Oğlana məxsus idi. Lakin orada borcdan danışılmırdı. Hansı sözün mənası səhv göstərilmişdir? Nəşriyyat, kitab, qəzet, jurnal və sair nəşr edən müəssisə deməkdir. A variant doğrudur. Xərc, işlənən, sərf olunan pul doğrudur. Qənaət, artıq və lazımsız yerə xərcləmək. Xeyr, qənaət əksinə, nəyinsə artıq lazımsız yerə xərclənməməsi deməkdir. 8-ə baxaq. İkinci abzasda nömrələnmiş cümlələrdən hansının mətnlə əlaqəsi yoxdur? İkinci abzasda. Aha. Deməli, baxın, bura ikinci abzasda. Baxın, hara qədər deyəcəm ikinci abzasda. Baxın, bura qədər ikinci abzasdır. Bu birinci abzası idi, bura ikinci abzasdır, bura üçüncü abzasdır. Bizə nə deyirdi? İkinci abzasda hansı cümlə uyğun verir? Uşaqlar, əgər fikir verdinizsə, orada mən başlayanda nə dedim? Dedim ki, bu cümlənin əlaqəsi yoxdur. Biz burada büdcədən, gəlirdən danışdıq. Burada isə bir anda borcdan danışdıq. Yəni, deyək ki, əgər ailənin pulları bir yerə yığılarsa, borc yaranır. Deməli, bu cümlə ikinci abzasa aid deyil. Deməli, cavab
D variantı. Mətnin məzmununa əsasən nöqtələrin yerinə hansı ifadə uyğundur? Mətnin məzmununa əsasən nöqtələrin yerinə hansı ifadə uyğundur? Biraz əvvəl uşaqlar burada nöqtələr olan hissə var idi. İlk növbədə nəzərə almalısan ki, boş yerə yanan qaz və elektrik cihazları açıq qalan su kranı ailənin büdcəsinə çox ziyan vurur. Mətndə tütün rənglə verilmiş sözü hansı ilə əvəz etmək olar? Orada səhvimiz önəmli söz idi. Yox, özünə məxsus sözü. Özünə məxsus sözünün mənası, yəni xüsusi. Hər kəsin özünə məxsus, yəni xüsusi qayğıları var, xüsusi ehtiyacları var. Altına xətt çəkilmiş ifadəni hansı sözlə əvəz etmək olar? Büdcəsinə toplanmış vəsaiti düzgün xərcləyən ailə zəruri ehtiyacını tam ödəyir. Zəruri sözü lazımsız deyil. Yəni, zəruri ehtiyac, lazımsız ehtiyac deyil, vacib ehtiyac deməkdir. Cavab B variantı. Sizin zəruri ehtiyaclarınız nədir? Məsələn, yeməkdir, içməkdir, geyimdir. Mətnin sonuncu abzasında yardım etmək ifadəsinin əvəzində işlənə bilən ifadələri müəyyən edin. Yardım etmək, deməli, əl tutmaq, kiməsə əl tutursan, yardım edirsən, yəni xeyirxah işləri görmək mənasında yardım etmək. Bir də kömək etmək deməkdir. 2, 3, üzr istəyirəm, 2, 3, B variantı. Hansı cümlədə geniş sözü mətndəki mənasında verilmişdir? Bu pulla daha geniş mənzil almaq olar. Deməli, burada geniş mənzil uşaqlar böyük mənasında nəzərdə tutulur. Məsələn, bu kitabın geniş oxucu kütləsi var dedi, böyük oxucu kütləsi nəzərdə tutulmur. Çünki mənzil geniş, yəni böyük deməkdir. Onun geniş ürəyi var. Böyük, yəni deyəndə yer olaraq böyük nəzərdə tutmuruq ki, qoyunlar geniş düzənlikdə otlayırdı. Geniş düzənlikdə, yəni böyük düzənlikdə. Düzənlik çox böyük idi. Yığım nədir? Yığım uşaqlar pul ehtiyatıdır. Deyək, aylıq gəlirimiz oldu 500 manat, bizim xərcimiz oldu 300 manat, bizim o 200 manatımız yığımımız olur. Ehtiyat pulumuz, pul ehtiyatı olur. Gəlir xərcdən artıq olduqda nə baş verir? Əgər gəlir artıq olarsa, deməli, pul ehtiyatı yaranır.